İmam Sadık Aleyhisselam buyurur. Allah bir deste yaradıp hak için, hak perest onlar. Deyir onlara haktan bir kafa asılsa üzerine, kalpleri onu kabul eder. Hatta onu tanımasalar bile. Hakkı yaxşı tanımayıp, ama hakkı deyip kimse. O kadar sağlam adamdır ki, kalbi tez təsdiq edir. Sözü eşiden kimi, kalbinden ki hak uyğundur. Tez təsdiq edir. Sonra dəlinin de deyir, dərhal. Dəlilin sübutunu da deyir, dəlilsiz deyil bu. Sadece olarak hak haktır da kardeş. Hak haktır. Ha öldürdüğünün hak nisbidir, nisbi deyil. Hak haktır, batıl batıl. Hak səslənməsindən doğma gəlir adamı. Çünkü ruhu hakla yoğurublar axı. Bu onu xəstələndirməyib deyə birinci təsdiq edir dərhal. Deyir, ha, birinci eşitməkdə doğma gəldi bu söz mənə. Deyir, elə ki batıl sözdən qapı açıldı onların üzünə bu adamların. Batıl söz eşitdilər. Qəlbləri inkar edir onu. Hələ tanımadan. Batıl söz danışdı bir nəfər. Hələ təhlil eləmək imkanı yoxdur. Əvvəldən deyir ki söz mənə yapışmadı. Bir adama baxır deyir bu adam haqq adamdır. Hələ tanımıram ya. Haqq adam. Bir adama baxır deyir bu nəsə yapışmadı. Sonra haqq aşkar olanda o birlər deyir, hə, bu deyir mən əvvəldən bilirdim. Aşkar olmamış mən aşkar idim. Bu qəlb gözünün açılmağı deyil, bu qəlbin sadəcə ibtidai sağlamlığıdır.